Salam dəyərli dostlar, xoş gördük hamınızı. Bu gün sizə Olimpiadada 12 yanvar tarixində 2020-ci il tarixində Azərbaycanın bütün şəhər və rayonlarında 11-ci siniflərə coğrafiya olimpiadasında təqdim olunmuş maraqlı məsələlərdən birini izah edəcəyəm. Məsələnin şərti belədir. 22 iyunda Şimal Yarımkürəsində yerləşən və şimala tərəf meyilli olan düzənliyə günorta vaxtı günəş şüalarının düşmə uzağı 66.5 dərəcədir. Düzənliyin şimala istiqamətə meyilliyinin, şimal istiqamətə meyilliyinin 12 dərəcə olduğunu bilərək bu düzənliyin hansı coğrafi enlikdə yerləşdiyini və bu coğrafi enlik üçün xarakterik olan daimi külək istiqamətini müəyyən edin. Dəyərli dostlar, bu məsələnin sadəcə bizə test toplularında təqdim olunan məsələdən fərqi sadəcə biraz yeri değişmədir. Biz adətən hansısa bir məntəqənin enliyi bizə verilərdi, həmin enliyə düşən düşmə buzağını tapardıq və həmin enlikdə olan düzənliyin günəşə baxıb baxmamasına asılı olaraq meyilliyi nəzərə alıb həmin buzağın üzərinə ya meyilliyin dərəcəsini gələrdik, ya da meyilliyin dərəcəsini çıxardıq. Amma bu gördüyümüz məsələdə bir qədər yerlər dəyişib. İndi məsələni izah edərkən özünüz də görəcəksiniz. Və biz yer kürəsinin sxematik olaraq təsvirini burada çəkmişik. Bu ekvator xəttidir, şimal tropik xəttidir, cənub tropik xəttidir. Günəş şimal tropikdə zenitdədir, çünki 22 iyun tarixidir. Və həmin məntəqədə deyək ki, burada yerləşir. Həmin məntəqə günəşin düşmə buzağı 66.5 dərəcədir. Bax, diqqətli olaq, 66.5 dərəcədir. Və həmin düzənlik əgər bu nöqtədə yerləşirsə və o şimala tərəf meyillidirsə və həmin meyilli olan istiqamətdən söhbət gedirsə, deməli bura biz düşmə bucağı nədirsə, onun 12 dərəcə çıxılıb 66.5 dərəcə alınıb. Deməli bu ərazi əgər düz olsaydı, əgər əyri olmasaydı, bura düşmə bucağı nə qədər olardı? Təbii ki, 66.5 dərəcə plus 12 dərəcə bərabərdir 78.5 dərəcə. Deməli biz real olaraq həmin ərazi meyilli olmasaydı, günəşin ora düşmə buzağının neçə dərəcə olduğunu tapdıq. Bu rəqəm 78.5 dərəcəyə bərabərdir. İndi isə tapaq ki, o hansı enlikdir ki, həmin enlikdə 22 iyunda günəşin düşmə buzağı 78.5 dərəcəyə bərabərdir. Günəşin düşmə buzağının düsturunu tətbiq edəcəyik. 78.5 dərəcə bərabərdir 90 dərəcə çıxılsın. Modulda x, yəni bizə lazım olan məntəqə çıxılsın 23.5 dərəcə. Buradan x-i hesablayanda alırıq ki, x bərabərdir 35 dərəcə. Özü də şimal enliyindən söhbətçidir. Deməli, dəyərli dostlar, biz tapdıq ki, həmin məntəqə 35 dərəcə şimal enliyində yerləşir. Bu, bizim axtardığımız məsələnin suallarından birinin cavabı idi ki, hansı coğrafi enlikdə yerləşir. Gəldiyimiz ikinci suala, sualına ibarətdir ki, bəs bu ərazidə xarakterik olan daimi küləyin istiqaməti necədir? Biz bilirik ki, əslində bu olimpiada sualında 35 dərəcə bir variantda var. Bir variantda olduğuna görə artıq əksər şagirdlər bu məqama qədər gəlib çıxandan sonra artıq real olaraq həmin cavabı tapa bilirlər. Lakin biz bir qədər də irəliyə gedək. Biz bilirik ki, 0 dərəcədən 20 dərəcəli enliyə qədər, 0-dan 5-ə qədər ekvatorial qurşaqdır. Yəni şimal 5 dərəcə enliklə cənub 5 dərəcə arasında, 5-dən 20 dərəcəli enliklər arasında subekvatorialdır. 20-dən 30-a qədər tropikdir. 30-dan 40-a qədər isə subtropikdir. Biz bilirik ki, subtropikin öz küləyi yoxdur. Subtropikdə əsən külək tropikdən, yəni yüksək təzyiq qurşağından mülayimə tərəf əsən küləklərdir. Biz bilirik ki, tropikdən mülayimə əsən küləklər qərb küləyidir. Biz bunu qərb istiqaməti qəbul edə bilərik. Çünki
hərəkət edən külək onsuz da qərb küləyi hesab olunur. Və bu səbəbdən həmin küləyi qərb küləyi adlandırmaq olar. Deməli, bizim cavabımız 35 dərəcə şimal enliyi və qərb istiqamətidir. Deməli, əziz abituriyentlər, əziz müəllim həmkarlarım, belə məsələlərdə sadəcə diqqətli olmaq lazımdır. Çünki burada bizə yekun, yəni 12 dərəcə çıxılandan sonraki dərəcə təqdim olunmuşdur. Biz ona görə bunu toplayıb yekun dərəcəni əldə elədik və onun üzrə hesablama işlərini apardıq. Ümid edirəm ki, az da olsa köməyim oldu. Hər birinizə diqqətinizə görə təşəkkür edirəm.